Xoş gördük değerli izleyiciler. Redaksiyamıza sakinler tərəfindən çox maraqlı bir şikayet daxil olubdu. Deməli, Bakının mərkəzi hissəsində Nəsimi rayonu Cəlil Məmməd Quluzadə küçəsi 168 ünvanında yaşayan vətəndaşlar göndərdikləri videolarda da bizə bildirirlər ki, həmin ərazidə Pilot 16 adlı bir tikinti şirkəti, özü də bu şirkətin adı daim qalmaqallarda hallanır. Orada tikinti işləri aparır, yəni hündür mərtəbəli bina tikir, özüsün pul qazanacaq da. Amma tikinti meydançasını elə təşkil edib ki, insanların gedişinə, gəlişinə, bütün deməli, parametrlər üzrə mani olur. Yəni maşınlar, kranlar elə işləyir ki, qaldırıcı kranlar, onların sakinlərin avtomobilləri onun altında qalır. Havanın küləkli, yağışlı olmasından İnsanlar qorxur ki, kran hər an onların üzərinə aşa bilər. Gecə gündüz, yəni səs-küydən o ətrafdakı insanlar yata bilmirlər. Bununla bağlı bir sıra dövlət qurumlarına müraciət etsələr də Pilot 16 heç kimi saya qoymur. Biz öz adımızdan bu videoları indi sizə təqdim edəcək. Görəcəksiniz ki, doğrudan da acınacaqlı vəziyyətdir. Fövqəladə Hallar Nazirliyinə, tikintidə təhlükəsizliyə nəzarət edən qurumlara, Bakı Şəhər İcra Hakimiyyətinə, Daxili İşlər Nazirliyinə, bu iş sakinlərin adına müraciət edirik ki, bu Pilot 16'nın bu öz başlanılığına son qoysun və normal onları təhlükəsizliyə rəyət etməklə iş rejiminə, iş qrafikinə dəvət etsinlər. Buyurun, videoları izləyin.